Azərbaycan-Amerika Mədəniyyət Assosiasiyasının təşəbbüsü və Diasporlarla İş üzrə Dövlət Komitəsinin dəstəyi ilə Florida ştatının Miami şəhərinin mərkəzi yollarında Azərbaycan bayrağının və Qarabağ atlarının təsvir olunduğu Qarabağ Azərbaycandır şüarı yazılan lövhələr quraşdırılıb. Diasporlarla İş üzrə Dövlət Komitəsindən bildirilib ki, lövhələr ermənilərin sıx yaşadığı ərazilərdə, Fort Lauderdale Beynəlxalq Havalimanının önündə və Birləşmiş Ştatların digər ştatlarına gedən yolları birləşdirən mərkəzi hissədə quraşdırılıb. Komitədən bu yerlərin təsadüfi seçilmədiyi deyilib. Məqsəd odur ki, daha çox insan lövhələri və Qarabağ Azərbaycandır şüarını görsün. Azərbaycan-Amerika Mədəniyyət Assosiasiyası bu aksiyanı Birləşmiş Ştatların digər ştatlarında da davam etdiriləcəyini bildirib. Birləşmiş Ştatlarda yaşayan azərbaycanlıların Ermənistanın işğalçılıq və terror siyasətinə qarşı bir yumruq kimi birləşdiyini qeyd edən Dövlət Komitəsi lövhələrin dizaynının Amerikada yaşayan həmyerlimiz Cəmilə Cavadovaya və Bakıda yaşayan dizayner Emin Rızayevə məxsus olduğunu bildirib. Səidə Bəkirqızı, Baku TV.